15 dəqiqədə hazırlaya biləcəyiniz ən asan reseptlə gəldim sizə. İnanın bu şirniyyat həm çox ləzzətlidir, həm də çox asandır. İstifadə etdiyim bütün ingredientləri açıqlama hissəsində mütləq qeyd edəcəm. Siz isə açıqlamanı diqqətlə oxuyun və videoya diqqətlə baxın. Bütün ingredientləri qataraq çox yumuşaq bir xəmir əldə etdim. Xəmirdən isə xırda kündəciklər hazırlayaraq 175 dərəcədə bişirdim. Bişirdikdən sonra qaynatmadan hazırladığım şərbəti kündəciklərin üstünə əlavə edərək tam şərbəti çəkməyini göstərdim. İnanın, çox möhtəşəm bir şirniyyat oldu. Sizə də hazırlamağı tövsiyə edirəm. Nə sualınız olsa açıqlama hissəsində yazın, ən qısa zamanda cavablayacağım. Bugün çox fərqli bir yemək hazırladım. Kənd toyuğundan buğlama. Bəlkə də hər hansı bir bölgəmizdə bu yeməyin gerçək resepti və adı var. Mən sadəcə hər zaman ətdən hazırladığım yeməyi bu səfər toyuqdan sınadım. Çox dadlı oldu. Evdəki hər kəs də çox bəyəndi, çox sevərək yedilər. Düşünürəm ki, yəqin ki bundan sonra hazırlayacağım yeməklər arasında biri daha artdı. Sizlər də hazırlayın. Həm bol vitaminlidir, həm də çox xeyirlidir. Yağdan istifadə etmədim, çox ədviyyatdan istifadə etmədim. İstifadə etdiyim ədviyyatlar sarı kök və duz, yağ və su isə çolpanın öncədən qaynatdığım həm yağı, həm də suyu. Hazırlayan hər kəsə indidən nuş olsun. Göz haqqınızı halal edin. Qışda manqal dadında manqal salatı yemək istəyirsiniz, elə isə videoya sonuna qədər baxın. İlk öncə tərəvəzləri bol su ilə yuyuram. Sonra isə soba tavasına düzüb 200 dərəcədə sobada bişirirəm. Sonra isə hazırladığım bankaların içərisinə tərəvəzlərin qabıqlarını soyaraq sıra-sıra düzürəm. Hər sıranın arasına mütləq duz vurmağı unutmuram. Sonra isə tam işim bitdikdən sonra tərəvəzlərin suyunu bankaların üzərinə əlavə edirəm və 20 dəqiqə başqa bir qazanda ağzı açıq formada qaynadıram. Tam 20 dəqiqə qaynatdıqdan sonra qapağını bağlayıb qışda çox gözəl, ləzzətli salat hazırlayıram. Xoşunuza gəldisə bəyənməyi, rəy yazmağı və yaddaşda saxlamağı unutmayın. Görünüşü xəşil, dadı isə çox ləzzətli olan marina mürəbbəmi sizlərlə bölüşmək istəyirəm. İlk olaraq marinaları alanda böyük bir həvəslə qışa soyuq mürəbbə hazırlayacağımı düşünürdüm. Lakin marinaları təmizlədim, şəkərini də vurdum. Bir müddət sonra sanki qıcqırdığını hiss elədim və qazın üzərinə qoyub ən azından atmaqdansa bişirim dedim. Bişirdim və çox ləzzətli bir mürəbbə alındı. Mən 1 kilo marinaya 1 kilo 200 şəkər istifadə eləmişdim. Hardasa 20-25 dəqiqə qaynatdım. Sonra isə bu şəkildə yoxlayaraq bankalara doldurdum. Bu üsulla hazırlayan hər kəsə nuş olsun. Qış hazırlıqlarından davam edir. Bugün də göyəm turşusu hazırladım. El arasında buna palçıq turşusu da deyilir. Qışda balıq və ət yeməklərinin yanına çox gözəl yaraşır. Mən necə hazırladım, gəlin sizə də göstərim. 4 kilo göyəmi bol su ilə yuyub qazançaya qoyub yarım stəkan su əlavə etdim. Tam qaynayan göyəmlər əzildikdən sonra aş süzən vasitəsilə suyunu özündən ayırdım. Öncə suyunu, sonra isə hazırladığım göyəm özünü içərisinə qataraq bişirməyə başladım. Tam bişən göyəmə 2 dolu qaşıq duz əlavə etdim. Sonra isə suyunu tam çəkdikdən sonra soyudub bankalara doldurdum. Çox asandır. Siz də hazırlayın və sevdiklərinizlə mütləq bölüşün. İşte həm balığın, həm də ət yeməklərinin yanında çox ləzzətli olur. Yoldaşımın ən çox sevdiyi yemək hazırladım. Restorana getmədən restoran ləzzətində quzu kebabı sobada hazırlamaq mümkündür. İlk olaraq sos hazırlayıram. Zeytun yağı, duz, istiyot, əgər acı sevərsinizsə paprika, bir də dağ kəklik otusundan istifadə edirəm. Qarışdırdığım və hazırladığım sosu kiz köməyi ilə quzu qolunun üzərinə sürtərək üstünü falqa ilə bağlayıb 200 dərəcədə yarım saat bişirirəm. Sobadan çıxarmağa 5 dəqiqə qalmış çəngəl vasitəsilə falqanı yaxşıca deşləkləyirəm. Sonra isə sobadan çıxarıb falqadan ayırıram. Bişməyə az qalmış ətin üzərinə bıçaq vasitəsilə kəsiklər atıram ki, ət bu səfər də öz sosunda bişsin. Qarnitur olaraq mən kartofdan istifadə elədim. Yanına badımcan, biber, pomidor da istifadə etmək olar. Üzərini yağlı kağızla bağlayıb təkrar sobaya qoyuram. 250 dərəcə bişirirəm. Bu üsulla hazırlayan hər kəsə nuş olsun. Qış üçün çox asan bir üsulla yarpaq bağladım. İlk olaraq yarpaqları bol su ilə yudum. Bol su ilə yuduğum yarpaqların saplağını qırmadan 15 dənəlik dəstələr halında gətirərək tasın içərisinə düzdüm. Onu qeyd edim ki, mən ağ üzüm yarpağından istifadə edirəm. Dəstəliyib
tasa düzdüyüm üzüm yarpaqlarının üzərinə qaynar su çəkərək üzərinə bir məcbəyi əlavə etdim. Bir də varsa dolma daşı əlavə edin və 5-6 saat saxlayın. Sonra isə yarpaqları 4 künc şəkildə bükərək bankalara müntəzəm olaraq yığın. Üzərinə duzunu, suyunu əlavə edib ağzını bağlayın. Bu şəkildə qışa qədər çox gözəl, rəngi sapsarı, heç dönməyən yarpaqlar əldə edin. Doğanın çürüməyini istəmirsinizsə, mütləq bu üsulla doğanızı hazırlayın. Doğğa bişirərkən hər kəs fərqli göylərdən istifadə edir. Mən demək olar ki, bütün göyləri doğaya yaraşdırıram və istifadə edirəm. İlk olaraq qarışımımı hazırlayıram. Qarışımda un, su, yumurta, yumru düyüdən istifadə edərək yaxşıca qarışdırdığım qatığın içərisinə qarışımı əlavə edirəm və vam ocaqda qaynayana qədər qarışdırıram. Sonra isə yuyub doğradığım göyərtiləri qatıq qarışımına əlavə edirəm. 15 dəqiqədə bu şəkildə bişirib, göyərtilərin rəngi tam döndükdən sonra doğanı ocaqdan götürürəm. Sonda isə zövqə görə duz və 1 çimdik soda atmağı unutmayın. İlk olaraq səhifəmdəki hər kəsin Ramazan bayramını təbrik edirəm. Diləyirəm gələn il əksiksiz bir şəkildə sevdiklərinizlə bərabər yenə də eyni məsafə qatına toplaşmalı. Allah hər birinizə nəsib eləsin. Mən də Ramazan bayramına elə səhər yeməyi ilə başladım. Sizlər üçün də kiçik bir vlog çəkdim. İnşallah ki, bəyənərsiniz. Bəyənsəz mütləq bəyən etməyi və yazmağı unutmayın. İndidən hər kəsə xoş izləmələr. Diləyirəm ki, sizlərin də hər birinizin süfrələri bol ruzi və bərəkətli olsun. Rabbim bütün gözəl nemətləri bizlərin ömrünə yazsın. Yaxın gəlin sizinlə bərabər çox asan, ləzzətli və olduqca yumuşaq bir kek hazırlayaq. Necə? Bərabər videoya baxaq. Mən videoda həm yazılı, həm də görsel şəkildə sizə ərzaqlar haqqında məlumat vermişəm. Buna baxmayaraq açıqlama hissəsində də geniş bir yazı yazacağım. İnanın ki, bu miqdarda istifadə etsəz, sizdə də yumuşaq, dadlı bir kek alınacaq. Bizim evdə hər kəs bu keki çox sevir, özəlliklə də mən çox sevirəm, çünki gilə meyvələri çox sevirəm. Üzərinin sosu üçün yaydan ayırdığınız bütün gilə meyvələrdən istifadə edə bilərsiniz. Mən isə çiləkdən istifadə elədim. Sizdən xahişim bəyənməyi, yazmağı və sevdiklərinizlə bölüşməyi unutmayın. Unutmayın ki, hər kəs bu cür ləzzətli keklər hazırlaya bilsin. Evdə həm sağlıqlı, həm də faydalı, atışdırmalı hazırlamaq istəyirsiniz, elə isə videoya keçək. Bunun üçün bizə lazımdır xurma və qoz. İlk öncə xurmaları qabıqlarından ayırdım və blenderda əzdim. Əzdiyim xurmaları yağlı kağız sərdiyim soba listinin üzərində hamar şəkildə yaydım. Yaydıqdan sonra 100 dərəcədə sobanın içərisində taxta qaşıq vasitəsilə ağzını açıq saxlayaraq 1 saat bişirdim. Bişdikdən sonra kənarda 2 saat soyutdum. Sonra isə yağlı kağızdan bu şəkildə ayıraraq eynən videoda görüldüyü kimi hissələrə ayırdım. Sonra isə arasına qoz qoyaraq çox gözəl bir rulo halına gətirdim. İnanın, çox ləzzətli və çox sağlıqlı bir atış. Yay bitmədən bu salatı mütləq hazırlayın. Yoxsa salat hazırlamadığınız üçün çox peşman olacaqsınız. İçinə gedəcək bütün ərzaqları açıqlama hissəsində qeyd edəcəm. İlk öncə görüldüyü kimi mən sosunu hazırladım. Siz də sosunu hazırlayın. 15 dəqiqə sos özünü tutsun. Sonra isə sərt, bir qədər də içi sulu pomidorlar seçin. Pomidorları yarım ay şəklində doğrayın. Qırmızı soğan istifadə edin. Qırmızı soğanı da eynən bu şəkildə nazik və yarım ay şəklində doğrayın. Sonra isə ilk öncə pomidoru, sonra soğanı, daha sonra isə sosunu əlavə edib yaxşıca qarışdırın. Artıq hazırdır, hazırlayın. Hər kəsə nuş olsun. Bəyənməyi və yazmağı unutmayın. Salam olsun hər kəsə, necəsiz? Instagram
videomu blokladığı üçün yenidən öz səsimlə səsləndirməyə qərar verdim. Sizlər üçün mükəmməl bir qarışıq hazırladım. Soyuq dəyməyən son deyək. Artıq öz qarışımımızı özümüz evdə hazırlayaq. Bunun üçün bizə lazımdır limon, zəncəfil, bal, sarı köz, zərdeçal və su. Videoda hər şeyi tam aydın şəkildə göstərməyə çalışdım. Artıq öz qarışımınızı özünüz hazırlaya bilər və daha sağlam qidalar qəbul edə bilərsiniz. Sağlam olun, sağlıqlı qalın.